testte 4 nömrəli testin izahını veririk. Tom, go and inform them. Tom, get və onlara məlumat ver. Okay. Bəli, ikinci tərəf nəqli olmalıdır. Bəli, cümlə tamamlamada ümumiyyətdə. Birinci hissə verilir, ikinci hissə yarımçıq qalır və ikinci hissə hansı formada olmalıdır? Sadə cümlə hansı növündə olmalıdır? Təsdiqdə. Yəni, nəqlidə olmalıdır, bəli, təsdiqdə. A variantından buyur, izah elə bir-bir. Will the way is a change verilibdir. Aha. Will the way is a da sualdadır. Bəli, çünki niyə görə orada sualdadır, nəqiz? Çünki will əvvəldə verilib. Will, mübtədadan önə keçir. Mübtədamız nədir bizim orada? Way is a. Altına xət çəkək onda? Bəli. Ay, sağ ol. Will isə orada nə keçən? Köməkçi, feildir. Bəli. B. A variant olmaz. Bəli, aferin. B variantına how awful will the weather change? Burada how, halda sonra awful gələ bilməz. Həm də will-dən sonra will işlənməz. Yəni weather-dən sonra will işlənməlidir. Cümləmiz ən azından belə ola bilərdi. How the weather will change awfully? Yəni hava necə də dəhşətli dərəcədə dəyişəcək. Bəli. Ona görə B variantı olmaz. Aferin. Bəli, C variantində what heavy rain do we expect? Burada do-ya görə bu variant olmaz. Do nədir orada? Do burada sual olur. Yəni köməkçi fiil. Bəli, köməkçi fiildir. Aferin. Bəli, D variantində why must we take our warm clothes with us? Burada must-dan sonra we take olmaz. Bəli. Bu necə cümlədir yenə? Bu yenə sual cümləsi. Nə bildik sual olduğunu Nərgiz? Why-dan bildik. Eyni zamanda orada nə önə keçdi dedik? Must önə keçdi. Must nədən önə keçdi? Must mübtədadan önə keçdi. Ay, işte, mübtədamız nə idi bizim orada? Altına xətt çəkək. Bəli, fiilimiz nədir bizim orada? Take, eləmi? Götürmək. Bəli. Aha, take, aparmaq. Altına iki xətt, iki düz xətt çəkirik. Çünki xəbərin altına iki düz xətt çəkir. Verbdir bizə. Must isə orada. Nitq səsi baxımından nədir must? Must, can. Bunlar nə idi? Köməkçi. Bəli, köməkçi səsi olan. Köməkçi səsi hansı növü idi? Modal. Modal fiil. Bəli, modal fiilləri idi. Aferin. Keçdik. Bəli. Olmaz. D olmaz. Yer variantında what kind of weather is expect tomorrow? Weather-dən sonra is gəldi. Bəli, bu variant doğrudur. Çünki mübtədə nə xəbər yerini dəyişməyib deyə düzgün cavab? Yevan. Yevan işarələyə o zaman. Bəli, thank you very much.